Keyfiyyətli iş Sülfiyə xanım, keyfiyyətli iş səs küylü olmur. Bəs keyfiyyətli işin nəyi olur? Keyfiyyətli işin mənə görə qalıcılığı olur. İllərlə qalır. Peşəkarlığı olur. E, əslində biraz razı deyiləm bu fikrləndə. Keyfiyyətli iş ola bilər ki, səs küyü də gətirə bilər. Ola bilər keyfiyyətli işdir, amma səs küyü azdır. Amma bir tərəfdən də razıyam ki, Bəzən çox keyfiyyətsiz bayağı dediyimiz işlər daha çox səs-küy gətirir, amma günlüyün səs-küyüdür də, qalıcılığı yoxdur. 1 il sonra, hətta bir neçə ay sonra tamaşaçıdan soruşsasınız ki, "Flan iş yadınızdadır?" Onlar onu xatırlamayacaqlar, çünki keyfiyyətsizdir, peşəkarlıq yoxdur. Hər mənada peşəkarlıq yoxdur. Ona görə qalıcı olmaya bilər. Olmaya bilər yox, qalıcı olmur. Məsələn burasındadı, gəlin. Məsələn bunu misal üzərindən izah edeyim sizə. Ə, e, brilliant satıcısı, qızıl satıcısı, heç vaxt görə bilməzsiniz ki, piştaxta üzərində məhəllə-məhəllə gəlsin, qızıl satıram, qızıl var deyə qışqırsın. Amma meyvə təravəz satıcısı və yaxud da ki, mis, bəmir satıcısı bunu səs güclə təqdim etməli ki, məndə bu şey var. Qızıl Ə, satıcısına özləri insanlar müraciət eləyirlər, ondan nə isə aldıq istəyirlər. Ki, Çünki ki, insanlar bahalı yerlərin, keyfiyyətli yerləri həmişə bilən olurlar və e, keyfiyyət lazım olanda məhsuldan gedir söhbət, hı -hı. nə bilim qızıl olsun, gümüş olsun vəsaitə. E, siz hər hansı bir büdcəyə uyğun nə qızıl olan, belə deyim nə <coughs> gümüş, brilyant olan bir hər hansı bir e, qızların bəzəyə yaşadığı, səylərinə taxtıqları, boyunlarına taxtıqla büdcəyə də deyirik onu. Onu hər hansı bir yerdən gedib ala bilərsiz asanlıqla, amma qızıl üçün müraciət edəndə, brilyant üçün siz onu keyfiyyətli və yaxşı güvənilir yerlərdən almaq istəyirsiniz. Hər yerin öz e, məkanı var da. Yaxşı məhsul istəyən insanda, yəni istə rejissor olsun, istə aktyor olsun. Aktyor yaxşı rejissorla ona görə işləmək istəyir. E, rejissor da yaxşı aktyorla işləmək istəyir. Ona görə bilir kimə və hara müraciət edir. E, qalı, Qalıcılığını mən biraz buna da bənzədirəm. Hmm. Ucuz işlər ola bilər. Mən populyarlıqla məşhurluq, gündlük məşhurluqla qalıcı məşhurluğun arasında yəqin mən deməyim, çoxu bunun yəqin ki fərqini bilir. Gündlük sən arası bir əm, manşet e yani gündəmi ola bilərsən bu və ya digər mövzuda e, sənət və aid olmayan, gərəksiz bir, bir mövzuda manşetlərə düşə bilərsən. Bir günəcə. Həmişə səndən söhbət eləyə elə bilər, həmişə səndən danışa bilər, tənqid eləyə bilər, təkrik eləyə bilər, e, lazım gələndə təkriklər təziq şəklində də ola bilər və s. Amma sənətlə manşetlərə düşmək, e, sənətlə yaradıcılıqla nəyəsə e, söz olmaq yaxşı mənada, hər hansı bir söhbətdə e, mövzuya, olmaq, mövzuya baya. yəni söhbət olmaq, müzakirəmək olmaq sənətlə bu çətin məsələdir. Manşetə düşməyə nə var ki, mən həmişə deyirəm ki, ən həyatda sevmədiyim şey peşəkar adamların, aktyorların olsun. Gərəksiz bir mövzularla, fikir bildirdiyimiz mövzulardan kəsib çıxartdıqları başlıqları nəzərdə tutmuram. Ola bilər nə isə barədə biz fikir bildirə bilərik. Instagram səhifələri oradan bir dənə sözü götürə bilərlər. Nə var, nə var, diqqət çəlb eləyəcək. O səhifə oxunacaq deyə Instagram səhifəsi manşet eləyəcələ, o başqa, bir, o başqa şeydir. bir şeydir. Amma biz bilə-bilə gərəksiz bir şeylərə başlıq olmaq, e, yəni istəmərik. Mən şəxsən şey kişi aktrisa kimi istəmərəm. Çox gözəl yəni mesajlar var. Həqiqətən çox gözəl mesajlar var. Professional rejissorun, professional aktyor axtarmağı, aktyorun professional rejissora işləməyə qabiliyyəti, istəyi. Bu sizdə çox layihələrinizdə baş verir. Bu layihələrdən biri də Əqrəb mövsümüdür. Professional bir rejissor, professional bir aktrisa ilə işləyir. Əqrəb mövsümündəki rolunuzla nələri göstərə bilərsiz? cəmiyyətdə baş verən hadisələrin bəki də 0%-nı göstərə bildik. Nələri deyəndə ki, mən həmişə deyirəm, biz aktyorlar, rejissorlar bunu çəkərək, aktyor istiqamətləndirərək vəsaitə rejissor öhdəliklərini götürərək öz üzərlərinə, yəni güzgü tuturlar. Aktyorlar da oynadıqları rolu öz üst üzərlərindən götürərək cəmiyyətə güzgü tuturlar. Hı -hı. Yəni heç kimi inkar eləyə bilməz ki, biz oynadığımız hər hansı bir rollar bu cəmiyyətdə yoxdur sadəcə oluq mən bir dəfə bunu demişdim. Bizə cəmiyyət ekrana çıxanda onu qəbul eləmək istəmir. Biz hər işi gizli görməyi sevirik. Xəyanətləri gizdə eləməyi sevirik, aldadılmaqları, təhqirləri, döyülməkləri. Hər hansı, tutaq məsələn, mən gələcəkdə bir qadının rolu götürüm, oynayım. Əri tərəfindən təhqirə məruz qalmış, bütün gününü döyülən, təziq olunan fiziki şiddətin ən Üst pilləsinin belə deyim, yaşamış bir qadın oyunuyum. Əmin olun ki, cəmiyyətdə qadınların əksəriyyəti deyəcək ki, belə şey yoxdur cəmiyyətdə. Halbuki o yazan qadınların əksəriyyəti o təziqə məruz qalıblar bəlkə. Hər hansı bir mövzu olanda mən ona fikir niyə bildirmirəm, çünki o mənim başıma gəlməyib. İnsanlar həmişə yandıqları, onlara qıcıq verən şeylər haqqında fikir bildirməyi sevirlər. Xəyanətdən ən çox xəyanətə məruz qalan qadınlar danışır. Eh, qadın xəyanətindən ən çox qadınlar tərəfindən xəyanətə məruz qalan kişi danışır və yaxud da dürüstlükdən ən çox xəyanət eləyən insanlar danışır. Bu biraz belədir. Kimdə, də, hə? Kimdə nə yoxdusa ondan danışırlar. Kimdə nə yoxdusa həyatda ondan danışırlar. Bəs sizcə insanların bu həyatının qara ə, nöqtələrini ekrana gətirməklə, qara hissələrini ekrana gətirməklə insanların ağ günə çatmasına bir xidmət göstərdinizmi, yaxşılaşmasında nə rol oldu b rolların? Tirkuzbəli qəbir düzəldə. <laughs> Heç bir şey yəqin ki, amma təsir elədi. Bu cavabı gözləmirdim, buyurun. Amma e, yəqin ki, hardasa bir az insanlara istiqamət, istiqamət deyim, deməyim, işıqlandırmış ola bilərik. Yəni bu belədir, əslində belə olmamalıdır. Belə şeylərin belə nəticəsi olur. Kimin tərəflərini göstərə bilərik. İnsanlar özlərini görmürlər. Yəni e, İnsanlar həqiqət özlərini görmürlər. Onlar səni bir obraz kimi, bir rol kimi qarşılarında görəndə, mən aktrisəyəm, mənim aktrisa mən olmağıma baxmayaraq, məsələn, mən hər hansı bir işə baxanda, filmə baxanda, xarici və ya hətta fərqi yoxdur. Ə, ə, filmə baxanda orda hər hansı bir ə, məqam mənə yaxındırsa, Avtomatik olaraq mən beynim işləyir ki, bir zamanlar məndə hesab onu eləmişdim. Beynim təkrarlayır. Elə bil bəzən rollar bizə nə isə tarixi keçmişimizi təkrarladır. Əslində bütün həyatımızı gözümüzün bənzər şeylər olduqca bu bizə yaxşı şəkildə bir az dərs verə bilər. Ağıllı adamlardan gedir söhbət. Təbii ki, ə ağlı elə insan var ki ona nə də təqdim eləsən onun beyni o istiqamətdə işləməyəcək nə ensəndə mənə mən aktrisəyəm mən bilirəm ki o roldu o ssenaridir onu rejissor işləyib buna baxmayaraq mən fikirləşirəm ki bunu mən də eləmişdim falan bax falan şəkildə deməli bu yaxşı bir şey istər istəməz yəni insanın bir yaddaşı var da onu təkrarladır amma hər adama qeyd elədiyim kimi şamil olunmur insan var ki nəticə çıxardıb məsəl üçün mənə Zəhər tuluğundan sonra nə qədər insan yazdı ki, əks cinsdən biz ə, roldan nəticə çıxardıb elədiyimiz şeylərin nə qədər bərbad olduğunu gördük bu zamana qədər. Hı. Kiməsə münasibətdə, mən indi ad çəkmirəm, hansısa həyat tərzi yaşayan bir qadına göstərdikləri münasibətlər yadılarla düşüb onların mənə nə qədər insan yazdı, əks cins yazdı məsəl. Onda mənim bir sual çıxır ortaya. Bu Heç... da deməkdir ki, yazanlar ağıllıdılar. Elə adam var ki, nə eynəsində qəbul eləmir xatalarını. Nə isə ondan ayrıldım. Sonra başqa oğlanla görüşməyə başladım. Ondan sonra başqası ilə, ondan sonra bir başqası ilə. Sonra qızlara qoşuldum. Nə bilməm, başladım gəzməyə. Barra diskoteqalar. Sonra bir də ayrıldım ki. Nə belə pula çıxıram. Sualıma cavab verə bildin? Nəsə heç nə dəyişməyəcəksə. O deyizə, gözbəli qəbir düzəldər. Bəs heç nə dəyişməyəcəksə bu qədər neqativə yükləmək nəyə lazımdır? Ki? Yəni müsbət obraz yoxdur birməndə hətta. Hər müsbət rolun bir mənfi tərəfi var. Bəyəm siz müsbət, pozitiv ə, mən məsələn sabahların bir pozitiv bir qızı oynayıb cəmiyyət roldan gedir, bütün günü gülən, xoşbəxər hər şey olan mükəmməl bir qadını oynayıb. Siz nə bilirsiz, o qadının gün ərzində keçittiyi həyatla axşam keçittiyi həyat arasında hansı fərq var? Qadınlar ki, bütün günü cəmiyyətdə ən xoşbəx, ən qürurlu, ən mərd, ən ən ənləri oynayıb, axşam o maskasını evə gedəndə çıxır atır və cəmiyyətə nə qədər əslə məs bu cəmiyyətdə yaşadığı üçün Söhbət bizim cəmiyyətdən getmir. Ümumiyyətlə qüsurları, xətaları olan və yaxud da baskısı olan cəmiyyətlərdən gedir söhbət. Məs bu cəmiyyətdə nə qədər əzab çəkdiyi üçün o, yəni məcbur olub o imici geyindiyi üçün, yəni məsələn, cırır atır onu, evə gedəndə sadələşir, özü olur və başa düşür ki, nə qədər əziyyət çəkir hətta o geyindiyi o dəbil geyimlə, belə deyim də, məcburiyyətdən geyinir. Bu bu cəmiyyətdə bəzi qadınlar o qədər məcburiyyətdən cəm olmaq məcburiyyətindədirlər ki, məcburiyyət gətirib onları. Məs mən qadınlar tərəfindən danışıram. Mən əks cinsdən danışmıram, çünki mənim kişiləri burdan durub analiz eləməyim doğru olmaz. Elementar olaraq cins olaraq, yaşam tərzi olaraq və sarray olaraq mənim analiz eləməyim doğru olmaz. Mən bir qadınlar qadınların baxışından danışıram ki, qadınların hamısı deyillər ki, qadınlar cəmiyyətdə güclüdürlər. Sici onlar güclü olmaq istəyirlər bu qədər yox, məcburiyyətləri var. Dəbilqə geyinirlər. Yəni ki, cəmiyyətdə baş verən bir çox şeylərə, təzyiqlərə məruz qalmasınlar. İstər əxlaqi təzyiqlər olsun, istər mənəvi təzyiqlər olsun, məcburiyyətdən insanlar bərkidir. Onların, qadınların üstünə o qədər cəmiyyətə yük olur ki, yük, maddi qazancı var evin, ə, ə, evin belə deyim, bir qadının əlində çevrilmə məsələsi var, məişət mövzuları var. E, qadın var ki, həm məişət mövzusunu özü həll eləyir, həm cəmiyyət. Biri mən özüm məişət mövzusu qazançı var, cəmiyyətdə düzgün duruş tərzi var və bir çox heç kimin üstünə misal gətirməyim, elə öz üzümdən gətirib. Mən məcburam cəmiyyətdə həmişə dik olmağa, dəbilqə ilə gəzməyə bəli elə hər mənada dəbilqə indi bunu necə başa düşülər biz silahlanmağa məcburuq cəmiyyətdə ki cəmiyyət bunu başqa cür görüb başqa cür alqılamasın başqa cür düşünməsin hələ bu sənətin ağır tərəfləri var adı üstündə istərseniz desəzsə də aktrisa sözü ilə başqa bir sənət sözü arasında bu cəmiyyət istərseniz fərq qoyur hələ bir o alqını o düşüncəni yığışdırmaq üçün siz ə aşırı dərəcədə silahlanırsınız. Kim qadınlar deyir ki, biz silahlanmırıq, yalan danışırlar. Silahlanırıq biz anamız cəmiyyətdə. Maddiyyətdə məcburuq qazanmaq üçün, doğru qazanmaq üçün, xüsusi vurğulayıram bunu, doğru yaşayıb, doğru düzgün şəkildə qazanıb yaşamaq üçün məcburuq silahlanmağa, görüntü olaraq. Məhşət mövzularında özümüzün problemlərimiz var. Məcburuq onları həll etmək, cəmiyyətdə düzgün duruş sərgiləmək üçün məcburuq. Mənim kimi nə qədər qadın var, cəmiyyətdə məsuliyyətləri var. Bəs sizə bilirsiz qadınlar yorulmurlar. Qadın evə gedəndə, xanım fərqi yoxdur, bu ailə qurub qurmur, övladı var, yoxdur, fərqi yoxdur. Bütün yəni kateqoriyalara daxil eləyirəm. Evə gedəndə o maskasını cırıb atır, üzü belə, bütün vücudu belə yüngülləşir. Özü olur çünki. Zəif tərəfləri ilə, güclü tərəfləri ilə ə, Nə humanist bütün də yəni emosional tərəfləri ilə lazım gəlir ağlayır günərzində baş verən şeylərə görə bütün tərəfləri ilə özü olur. Bəs hər yerdə özü olsa nə olar? Hər yerdə özü. Siz bir hər yerdə özü olan hissiyatlı bir qadını cəmiyyətdə təsəvvür eləyin. Sizin gözünüzdən görmək istəmirəm. Siz onun baskısını təsəvvür, mən bu təsəvvür eləyirəm şahsən. Siz e, zəif tərəflərini cəmiyyətə göstərən qadınları təsəvvür eləyin. Mən görmüşəm o qadınlara necə davranılıb zəif tərəflərini cəmiyyətə göstərən qadınlara həmişə hər şey ağıllı insanlar hər şeydən nəticə çıxarddılar. Ağıllı qadın baxır, cəmiyyət o cür olanda o cür ola bilər, nəticələnə bilər, nəticəsi çıxardır və lazım gələndə belgilənir də, silahlanır də, hələ da, hələ bel qlıncda əlini alır ki, lazımdır. Yəni bu kimin qarə eləyir? İndi əks cinsə buradan baxıb bu, belə müsahibə müzakirə eləməyəsəndə bir gün yerlərimizi dəyişək görək necə olur. Sən düşünsən ki, məənim kimlərinin ixtiyarı yoxdur, hə? Hərəkətmirəm. Cənnə bilirsən ki, gündə bir neçə kişinin altına yıxılmaq bizə ləzət eləyir? Təriq verən, eşq ağırlığında olan. Evdarvadına eləyə bilmədiklərini gəlib bizə eləmək istəyənlərdən ötrə elə bilirsən, bizim ürəyimiz gedir. Bilə bilirsən ki, Ə, bu sizsiz dün... sə kişinin şort geydiyi üçün küçədə təzyiqə məruz qaldığını çox nadir anğələr görə, görərsiz, amma bir qadının elementar geyimə görə nə qədər təzyiqə elementar geyim deyirəm nə qədər təzyiqə məruz qaldığını görə bilmirsiz. Mən hər cəmiyyətdən danışmıram, bizim cəmiyyətinin üzvlərindən danışıram. Baxıya biraz meylli olan. Eee, rollarımız da xüsusi linç olunan rollarımız da var. Ən çox hansı obrazınıza görə linç olunur? Heç bir obrazıma görə, çünki heç bir tamaşaçının hər zaman demişəm, ixtiyarı yoxdur ki, mənə hər hansı bir roluma görə artıq bir söz desin. Çünki mən xarakter olaraq çox sərt adamam. Həmin adamla və mən bunu səmimi olaraq deyirəm, kimsə ıı, tənqid eləyə bilər etik çərçivədə. Təbii ki, eləyə bilər. İş barədə eləyə bilər, xoşuna gəlməyə bilər. Aktrisa kimi ıı, deyə bilər ki, buna hündür qızdır. Məsələn, mən belə aktrisa xoşlamıram, 1.50 xoş deyirəm, məsələn. Hoşuna gəlməyə bilər görüntü olaraq. Və sairə özünə aid tutarlı tutarsız səbəblər tapa bilər. Amma təkgir eləyə bilməz, tənqid eləyə bilər. Tənqid. E, və linçlənmə dediyimdə yəni ki, o xüsusi təzyiq demək istəyirsiniz. Təzyiqi heç kim mənə məruz qoya Tam bilməz. O xüsusi təzyiqi nəzərdə tutmadım. Elə tənqidi də qatab. Tənqid oluna bilər əlbəttə gördüyümüz. Əl bizim bu müsabibə belə tənqidə məruz qala bilər. Çox normaldır. Müsahibə belə mənə e, yaza bilərlər və ya o da bura müsahibə yayımlandıqda altına yaza bilərlər ki, Züfə xanım düz demir, qadınlar cəmiyyətdə zəif tərəflərinin və s. Mən də onda deyirəm ki, göstərin zəif tərəflərinizi. Görün siz cəmiyyətdə nəynilər. Göstərin bütün günü duyğusal şeylərinizi götürün. Göstərin atasızlığınızı, qardaşsızlığınızı və s. yəni göstərim cəmiyyətdə bir dəfə. Görün siz nə qədər təzyiqə məruz qalırsınız. Kim harda istədi, məcazi mənada sizi xamlamaq istəyəcək. Yəni bu ifadəmə görə üzr istəyirəm, amma üzr istəyənsə ifadə edələsində sizə istifadə etməyə isteyəcəyəm. Amma siz görün, bərq qürurlu, mər cəmiyyətdə belə sipər olaraq duran qadınları kimsə istifadə edə bilər? Yox. Amma ümumiyyətlə müzakirə obyektinə çevrilən bəli rollarım olub. Yalan nə deyim ki. İstər əqrəb mövsümü olsun, istər zəhər tuluğu olsun, təzliq yox, amma ə, müzakirə obyekti olub. Təmaşaçı tərəfindən hələ çox icazə olunub oralarımız. İki ikisi də olunub. Bir-birindən elə bil biri balansı ağır götürmüşdür, o biri gəldi ondan da ağır götürdü. Belə bir şey balans pozulması olmamalı. Hər nəktorun e, mənfi obrazlar yaratmaq üçün belə bir şey düşünürəm ki, rahat ifa eləmək üçün, professional ifa eləmək üçün o rola bir haqq kazandırdığı nöqtələr olmalıdı. Eee siz hansı nöqtələrinə haqq tapıb qazandırmısınız? Elə əqrəb mövsümündən 2 roldan başlayaq. Yəni mən indiyə qədər oynadığım o 2 roldan başqa bütün rollara, müsbət-mənfi olan hamısına haqq qazandırmışam. Bəli, deyə bilərsiniz ki, o müsbət mü, o 2 roldan başqa da, yəni hə, dağda da, da eliyim. Hə. Başqa da bütün rollara. Deyə bilərsiniz ki, müsbət rola onsuz da haqq qazandırmaq asandır. Yox, o qədər müsbət rollar var ki, şah qazandırılası tərəf yoxdur. Güçsüz, zəif qadındır, bütün günü ağlayır. Nə haqq qazandıracaqsan belə götürəndə. Elementar bunu zülfü olaraq oynayanda fikirləşsən, bu qədər ağlağan qadın olar. Dur ayağının üstündə. Mübarizə elə. Bu dünyada tək məsəl üçün deyirəm, əgər ərindən boşanan evladı ilə tək qalan bir qadını oynayırsansə bu dünyada fikirləşirsən tək qalan mübarizə yəni aciz bucur aciz vəziyyətə düşən bir qadınsən desən, mənim də içimdə rol haqqında belə şeylər keçir Zülfiyyə olaraq ki, mübarizə apar, sirkələməy istəyirəm amma Məcburam ki, rolu olduğuna görə o acizliyini haqq qazandıraraq oynayım. Çünki tamaşaçı hətta siz tamaşa də çı... ehtiyac duyursunuz ki, həmin rolu qaldırmaq istəyirsiniz ki, aydındır. Bəzən hətta Bayağı o olur. sizin daxilinizdəki o qürur rola mütləq yansıyır. Yəni acizi belə e, zəif qadını belə oynasaz, onun gözündən zəifliyinlə bərabər bir qürur tökülür, çünki onu canlandıran sizsiniz. Sizin istəriz sizə e, məs yoğurma şeyinizdən keçir kanalını yoğurursuz da, siz yoğurub ötürürsüz və istəsmisiniz sizə aid bir şeylər ona yansıyır. Düzdür, mən rolu özümə uyğunlaşdırmıram, özüm rola uyğunlaşmağa çalışıram ki, bacar bunu da, yəni bacardığım qədər eləmək istəyirəm. Amma, bəli, bütün rollarıma haqq qazandırıram. Siz özünüzdən 10 yaş cavan oğlanla görüşürsüz. Buna sizi nə vadar eləyir? Açıqdır. Təbii, rahatdır. Dedim, viski məyərxavan olmasa. Mhm. Pulunun çox olması. Mhm. Yəni pul ilə hər şeylə təmin eləyirdi. Mən də onu həyata öyrədirdim. Əriz nə bax bilir? Ərin nə bax bilir? Ennarəyə hansı nöqtədən tərifə qazandırdınız bəs? Ennarəmdə məntiqlə götürəndə məcburiyyət. Düzdür, xəyanətə məcburiyyət qeydirmək olmaz. Fərq yoxdur. Bu cinsiyyət ayırmıram. Kişi də, kişilərin sizə də aidiyyəti var bunun, qadınlara da aidiyyəti var. Xəyanət başladığı yerdə, ümumiyyətlə yalan başladığı yerdə bütün şeylə xəyanət başlandı və s. Əgər sən bir yerdə narahatsansan, oradan ayrılmalısan. Ayrılmırsansansa, səni məcbur saxlayan şeylər varsa, məcbur saxlayır. Məsələn Elnarə ərindən boşanmaq istəyir. Amma əri onu boşamır. İndi bunun hətta bizim bir səhnəmiz var da, Emillə biz onu çəkmişdik. Sadəcə olaraq mən bildiyimə görə Emildən soruşdum ki, Emil bəydən Emil bəy niyə onu filmə salmadı? Ora çox səssiz köylü yeri idi, çox kirlə alınacaqdı. Mən çəkiliş məkanında artıq bilirdim ki, ora çıxarılacaq. Ora o e, çox səssiz köylü yeri idi. Mən indi məkanın adını çəkməyim hər kəsin gəlib gedib ağış-veriş elədiyi bir yer idi, dəhşət səsi idi və e, cəmiətimiz kadra baxırdı və sairə-vəsairə. Bu da e, ekran üçün biraz kirlilik yaradan bir şeydir. Orda da var idi. E, səhnə var idi. Onlar boşanmaq istəyirlər. Onlar deyəndə qadın boşanmaq istəyir ərindən. Başqa bir səhnədə boşanmaq istədiyini vurğulayan kadrlar idi? Ha, ə, ə, Var, var. Orda hətta danışıq əsnasında da, yəni yerlərdə şey, onların artıq münasibəti qırılmış həddə idi. Amma o məsrhədə, mənim dediyimsənə də, boşanmaq istədim bir-ə-bir, yəni danışıqda yerləri var idi. Onların münasibətləri qırılıb o həddə idi ki, bir dənə belə deyim, ilgəhtən aslıdı. O qadın boşanmazdı, əri boşa boşanmır onu. Və istərsəniz, elə bir kişi yoxdu ki, xəyanəti hiss eləməsin və elə bir qadın yoxdu yer üzündə ki, xəyanəti hiss eləməsin. E, çox qəşəng bir cümlə var. Deyir, qadınların təxmin elədiyi kişilərin bildiyindən daha dəqiqdir onun kimi. E, o boşanmaq istəyir. Sadəcə olaraq əri onu boşamır. Və boşamırsansə, bilirsənsə ki, bu budur. Deməli bəzi şeylərə göz yummalısan. Və qadın mən düşünürəm ki, oynadığı mərəfədə də ona ona görə haqq verdim ki, qadın ərinə haqsızlıq eləmir, sevmir. Artıq sevmir və boşanmaq istəyir. Və mən məcburam Zülfiyyə olaraq yox. Aktris olaraq oynadığım rola haqq qazandırmağa məcburam. Çünki haqq qazandırmadığım, tərəddüd elədiyim şey tamaşaçı kameranın o tərəfindən hiss eləyir ki, aktrisa rolunu tərəddüd eləyər oynayır. Mən Zülfiyə kimi danışmıram, Zülfiyə Qurbanova kimi, adi bir vətəndaş kimi danışmıram ki, evdə oturub mən fikirləşirəm ki, bu qadın ayına haqsızlıq elədi. Əslində onun əri əziyyət çəkən və sairə və sairə həyatda öhdəliklər götürən bir kişi idi. Bu qadın bu kişiyə yaraşdırmamalı idi bu şeyləri və s. hərən demirəm. Mən rol olaraq yanaşıram. Hı -hı. Mən Zülfiyə olaraq çox şey düşünə bilərəm. Mən aktris olaraq roluma münasibətdən yanaşıram. Haq qazandırılan tərəfləri var. Ərin istəmir, ərindən boşanmaq istəyir. İstəyir. Əri də onu boşamır. Məcburən hər dəqiqə ailənin içinə soxur və ailə tərəfindən də qadın istənmir. Məsələn, bu tərəfi var. Və biz o həddə gələnə qədər o qadının nələr yaşadığına hələ bilmirik. İndi maraqlı bir tərəfə gəlir sualın davamı olaraq. Elə bumu ki, haqq qazandırıb oynadığınız mənfi obrazlarla real həyatda qarşılaşasınız? Bəli. Və onlar sizə həmin əməli eləsinlər. Onda da onlara həmin o haqqı qazandıra bilirsiz həmin situasiyada. Mən cəmiyyətdə Ərdənə xəyanət eləyən qadınlar tanıyıram. Bunu hamımız tanıyırıq. Cəmiyyətin hər tərəfində var. Bunu hər kəs rastlaşıb elə bir şey ola bilməz. Və mən analiz eləmişəm. Əslində qadınlar fərqi yox, kişilər də, qadınlar da xəyanət eləyəndə necə soyuqqanlı şəkildə bunu eləyirlər. Mən Zülfü olar çox emosional insanam, çox çılğın insanam. Mən Allah zələsi eləmiş olsam çoxdan batmışdım. Yəni əlim özümə bulaşdırmış Allah zələsin. Mən həyatı dürüst yaşamağı sevirəm. Bu budusa bu budur. Yəni mən heç bir zaman, deyir heç bir zaman demə, heç bir zaman insanlara hörmətsizlik eləyən insanda eləm. Heç bir zaman. Deyir bəzi sözləri heç bir zaman deməmək lazımdır. Amma bəzi şeylər var ki, sən onu bilirsən də, xarakter və bildiyin kimi bilirsən. Konkret qırmızı xətt də o. Hə, mənim üçün e, bir şeyin ədəbli şəkildə ayrılmağı çox, yəni Gözəl bir şeydir. Alınmır. İki insan da ailə həyatı qrupları alınmır. Siz tam olaraq anladınız. Etik şəkildə, şəkildə belə müsahibələr veririk. İnsanlara elə gəlir ki, biz əsəbləşəndə heç bir artıq ağzımızdan söz buraxmırıq və hətta hiss etmirik, affekt vəziyyətə qapılmırıq. Və Əlbəttə olur. Mən də əsəbləşirəm. Mənim də əsəbbim empirik olur. Belə çox arxay müsahibələr verirəm. Elə bilirlər mən əsəbləşmirəm, mən də əsəbləşirəm. Yəni ki Mənim də kontrolsuz anlarım olur, əsebləşirəm, səsim başımı götürür. <laughs> olur əlbəttə ki, aşırı kontrol da adamı bir yerdən sonra sıxa bilər də həyatda. Tak, taktik gedişatlar var. Mənim çox yaxşı tanıdığım bir qız var, qız deyəndə ki, rəfiqəmdə də. O həmişə çox həyatını taktik yaşayır, çox gözəl gedişatla, düzgün. Çox belə Hə bütün bəndə mən bənd düşünərək yaşı çox yaxşı yaşayırdım. Mən həmişə ona deyirəm. Mən deyir ki, çox yəni bacar elə bil ki, həyatda nəsə bir rolundur da elə belə oyna. Elə bir rol veriblər səhən bu təmkinə oyna, bu anlayışa hər dəfə anlaşdı insan ol. Mükəmməl bir anlayışdı. Xanım bir şeyinin izgisini çiz insanların gözündə hər şeydə anlaşdısan. Deyirəm ki, bu yorucudur. Çünki mən kamera qarşısında o qədər rol oynayıram ki, uh -huh. bu mənim üçün çox yorucudur. Mən özüm olmaq istəyirəm. Amma məsələn, mən ona baxanda, bu tərəfdən baxanda fikirləşən bu çox yaxşı xarakterdir. Bir xanım kimi çox gözəl dəyərləndirirəm. Çox taktiki və çox anlayışlı bir gedişatdı həyatda. Əslində bəlkədə elə deyil insanlar. Bu gedişat var, çizdiyimiz biz bizim bir-birilərinə çizdiyimiz və çəkdiyimiz gizgi. Siz mənimə bir nə deyirsiz? Mən deyirəm, bəli, başa düşürəm Bə səni. Siz düşünürsünüz ki, çox anlaşdı insandır bu. Necə gözəl anlaşdı xanım da. Hər dediyimi anladı, əslində elə deyil. Mən sizi anlamıram, ürəyimdə inanmıram da. Amma söz olaraq sizə nə lazımdı? Anlayış Hı -hı. verdim. Əks cinsdə çox halda bu lazım olur ki, anlayış Hı -hı. Amma bu dəqiqə sizə anlamıram deyə cavab qaytaran bir xanımə əksinə deyəcəksiniz ki, o özü kimi olsa. Desə ki, anlamıram səni. Siz deyəcəksiniz ki, yəni çox anlaşılmaz qızdır. Amma bu özü kim idi? O biri özü kimi deyil. Görürsüz, balansda da hansı ayındır. ağır basır, e, seçdiyiniz e, o olur. Ağıllı hərəkət edə bilməyən istənilən cins e, nümayəndəsi ə heyvandan fərqlənmir o qədər də ağl məsələsi deyil. Ki, həyatda bunu, oynamaq məsələsidir. meymunun bu dünyada mən hər zaman deyirəm. həmişə 1-0 öndə cəmiyyətdə oynayan qadınlardır. Bilirsiniz, onun qarşısındakı da meymun da. Siz çünkü, inanırsınız ki, əksincin çoxaldı hiss eləmir oynamağı. Meymunun bunu özdərəcəyiklər məni amma sakitləşir. bu belədir. Zülfəxan xanım, çünki meymunun bananını verəndə sakitləşir. Meymun digər ə per ingredientləri də istəyəndə xanımla və ona ancaq banan verməyə öyrəşibsə həmin xanım, yəni qarşı tərəfi ancaq razı salmağa öyrəşibsə və yaxud da ki, ə, həyatın digər mərhələlərində ona dəstək olmağa öyrənməyibsə, yalnız təsdiq etməyə öyrənib. Bəs qadın bu cəmiyyətdə, mən hər ümumiyyətlə bu cəmiyyətdən demirəm, ümumiyyətlə dünyada 1 sıfır öndə olan qadınlar hansı qadınlardır? Hər şeyə söhbət iş yaradıcılıqdan getmir, ha? şəxsi xoşbəxtlikdən gedir. Mən şəxsi xoşbəxtliyə şamil eləyirəm bunu. Həmişə hər şeyi təsdiq edən baş üstə, bəli, bəli, doğru deyirsən, yəni anlayış oynayan qadınlardır. Amma düşünürəm ki, mən fiyaxanım. məsələn anlayış oynaya bilmərəm. Anlayış hiss eləmədiyim mövzuda anlayış oynaya bilmərəm qarşı tərəfə. Fərqi yoxdur. Bu məm rəfiqəm də olsun, dostum da olsun, doğmam da olsun. Anlayış hiss eləmədiyim mövzuya niyə anlayış oynayım ki? Mən belə insana kontrolsuz buna görə deyirəm. Mən kontrolsuzam belə məsələlərdə. Mən anlayış hiss olunmayancaq, yəni anlayış göstərilməyəcək məsələdir. Deyirəm mən burada sənə anlayış göstərə bilmərəm. Olursan pis adam. Amma yalandan anlayış göstərirəm deyəndə olursan yaxşı adam. Ona görə həmişə deyirəm ki, Bəzən şəxsi münasibətlərdə anlayışı oynayan qadınlar, yəni çox halda 1-0 öndədildilər. Və bunu inkar eləsəydə hamı başını yastığa atıb yatanda bilir ki, bu belədir. Mentalitet, eee, karyeramızın irəliləməsinə nə qədər mane olur? Yəni mentalitet e, mane olmuyor, amma doyğuduğumuz mühit ola bilər. Söhbət mentalitetləndə biraz çünki bizim özümüzün də şəxsi beyinimiz də hələ formalaşır uşaq vaxtından, qadağalarla, istərsəm də yəni, məsələn mənim indi yaradıcılığımı Azərbaycanla və yaxud da ö, tutaq mən Hollywoodda tutaq təsəvvür elə Hollywoodda dünyaya gəlmişəm, orada Amerikada dünyaya gəlmişəm. Hollywoodda aktyor kimi fəaliyyət, aktrisa kimi fəaliyyət göstərərəm. Təbii mənim ordakı yaradıcılığım arasın yaradıcılığımla Azərbaycandakı yaradıcılıq arasında yerlə göy qədər fərq ola bilər. Çünki mən hətta Zülfiyyə olaram ayıbladığım şeyləri orada Artıq siz ağcaya haqq qazandırmağa məcbur eləmiyəcəksiniz sözünüzü. Bəlkə də elə həqiqətən haqq qazandıraram. Yox, bütün rollarda haqq qazandırmalısan. Dömür. Məcbur eləmiyəcəksiz də özünüzü ki, Zülfiyyə xan olaraq onu qınamayacaqsınız. Yəni Zülfiyyə xan olaraq da qəbul edəcəksiniz ki, o normal adamdır. Ayır orada. Yox, vicdan məsələlərində yenə əgər sən vicdanında üstünlü ağırlıq təşkil edirsə, yenə də haqq qazandıracaqsan. Söhbət bəzi ekran önü işlərdən gedir ki, məsəl onu məsəl mən zülfə olaraq heç vaxt eləmərəm, amma orada yaşasaydım, təbiq o mühitdə doğulsaydım, başqa mühitdə, başqa ailədə, başqa dində və s.də doğulsaydım, təbiq mənim üçün çox normal gələcəydi. Necə ki siz normal Hollywood filmlərinə baxıb, o orada aktyorların ekran önündə sərgilədiyi hər şeyi normal qəbul edirsiniz. Mən də bir, ə, nə bilim, ə, orada doğulan bir adam kimi onu Nümayişlətdirsəydim çox normal qəbul eləyəcədi. Elə bir hədd olubmu ki, yəni siz o həddi özünüzcün qoymamısınız amma rejissor sizə baxıb fikirləşib ki, yox əzülfiyyə xanma bunu təklif etməyə olmaz. olmaz. Yox, onsuz da Zülfiyyə xanma nəyi təklif eləyəcəklərini, nəyi təklif etməyəcəklərini bilirlər. Mm -hmm. Amma mənim həyatdakı xarakterimə görə bəli. O təəssürat yaranıb ki, Zülfiyyə bunu oynaya bilər, oynaya bilməz. Çünki mənim həyatdakı xarakterim tam fərqlidir. O oynaya bilər yox, oynayar, qəbul edər etməz. Bəs mən onu deyirəm də, o oynaya bilər. Bəli, biraz cümlənin düzgünü, yəni qəbul edəməz Zülfiyyə deyir. Amma Zülfiyyə hamını ruh halı qəbul ediblik. Bəli, bəli. Məsələn, zəhər tuluğu, Talih məsələn məndən danışanda dedi ki, Sülfiyə özü də yəqin ki, nə zamansa veriləşin qonağı olanda, yəni o mənim bu rolu oynayacaqmı, heç düşünməmişdi ki, yəni mən xarakter olaraq tam baş. İnsanlarda o düşüncə olur ki, bu xarakter olaraq sərtdirsə mütləq sərt rollar o. Yəni bu birəsə hətta bizim rejissorlarda da var. Mənfi oynayırsa mütləq mənfi verməliyəm, müsbətdirsə müsbət verməliyəm. Ona görə, yəni o düşüncə yaranmışdı Talihdə də ki, bunu oynayar mı, oynamaz mı, qəbul eləyər mi, eləməz mi? Təbii o şeylər olur. Yəni çox başıma gəlib, yalan nə deyim. Uğurlarınız boldu və bundan sonra da bol olmasını arzu edirəm. Çox sağ olun. Uğurlarınızın bol olmasını səbəbi nöqsanlarınızı tapıb düzəltməyinizdir, yoxsa müsbət tərəflərinizi bilməyinizdir. Deyərəm, xoşbəxt insan öz qüsurlarını bilərək, yəni ki, onları düzəltməyə çalışan insanlardır. Mən həm qüsurlarımı bilirəm Zülfiyyə olaraq, fərqi yoxdur yaradıcılıq qüsurlarımız da ola bilər. Qüsur dediyimdə tənqidi tərəfdən yanaşdığım şeylər ola bilər. Onu məndən başqa heç kim görməyə bilər, önəmli deyil. Mən hər zaman deyirəm ki, səhnə çəkilir, səhnənin gedişatında mənim orqanik gedişatım qırılır. Texnikiyə keçirəm on tamaşaçı hiss eləmir. Mən amma o gözümün işığının dəyişdiyindən mən belə bilirəm ki, məndə o orqanika qırıltı texniki ilə nəfərməğə çalışdım. Səhnə qutarandan sonra bunu məndən işlədir suallar da bilirlər. Deyirəm ki, bir dəfədə çəkək, çünki içim qırıldı, təzədən götürmək, texniki götürməyə məcbur oldum. Onu heç kim hiss eləməyəc, mən hiss eləyirəm, əsas odur. Mən işimə vicdanla yanaşıram. Mənim üçün vicdan önəmli şeydir. Şəxsi həyatda da önəmli şeydir. Yaşamımızda da, ömrü ömrümüzdə də mənim üçün vicdan önəmli bir şeydir. Vicdanla yaşamaq, işə vicdanla yanaşmaq önəmli bir şeydir. Mən işimə vicdanla yanaşıram. Nöqsanlarımı özümə gözəl tə, özüm ən gözəl tən ki mən özüməm həmişə deyirdim. Mənim bəlkə də tənqidçiyə həyatda yekə danışmaq orada, yəni çıxsa deyəcəm bunu, ehtiyacım yoxdur. Çünki ən gözəl tənqidçi özüməm. Çünki hər heç kəsin görmədiyi şeyləri görüb özüm özümü tənqid eləməyə bacaran adamam. Həm nöqsanlarımı görürəm, tənqid edə bilərəm, onları düzəltməyə çalışıram. Eyni zamanda da e, yaxşı tərəflərimi bilib onları avantaja çevirməyə bacarıram, yəni Yəni yaxşı tərəflərimi bilirəm, bilirəm ki bu mənə xeyir verə bilər. Bu biraz kontrollu davranışa gedir, amma bilirəm də insan bahalı satmalıdır gərək özündəki hər şeyi. Yaradıcılığı belə bahalı satmasa, söhbət maddi addan getmir, mənəviyyat anlamında da bahalı satmalısan. İnsanlar belə sənlə danışıqda bilməlidilər ki, hansı cizgidə səndən hansı cür danışa bilərlər. Yəni o çizgidən sonra sənin ona kəskin, yəni səddlərin ola bilər. Bu çox yaxşı bir şeydir. Yaradıcılıqda da önəmli bir şeydir. İnsanlar səddli bilməlidirlər. Şəxsi həyatı çündə önəmli bir şeydir. Mən özümü tanıyıram. Özümü yaşayara-yaşaya analiz eləyə eləyə tanıma tanıyıram. Mən öz hisslərimdən sonra fərqi yoxdur bu kamera önündə də olsun, kamera arxasında da olsun. İnsan olar, zülfə olaraq mən bilirəm ki, bu gedişatdan sonra mənim hissim buna keçəcək. O, məsələn, birinci çox hiss edəndən sonra biganəliyə doğru gedəndə artıq bu məndə ona qarşı aşırı nifrətə gedə bilər. Mənim hisslərimin çox yaxşı keçidini bilən adamam. Kamera önündə də bilirəm. Kamera arxasında da bilirəm. Özümü tanımağ gözəl bir şeydir. Mən özümü tanıdığım üçün bəlkə belə yaxşıdır. Gedişat belə pis alınmır. Həm də əziyyət çəkirəm. Bəlkə kənardan insanlar elə gələ bilər ki, mən çox şanslı insanam. Mən sual verəndə deyələ şanslı aktrisasınız, şanslı deyiləm mən. Mən zəhmətkeş aktrisayam. Şanslı aktrisa başqa bir şeydir. Heç nədən hər şey onun qarşısına gətirildi. Kiminsə hesabına, kimlərinisə hesabına gəldi. Mən zəhmətkeşəm. Zəhmətkeş necə olmalıdı? Universitet bitirmişəm, magistratura bitirmişəm. 17 il teatrda çalışıram. Dırnaqlarımla hər şeyi qazanmışam. Mən zəhmətlə qazanmışam. Öndə gördüyü öləri o burasdan qabaq. Mən nə qədər arxada olan məcazi mənada dırnaq-dırnaq obrazlar oynamışam. Yəni zəhmətkeş baş... var, zəhmətlə qazanmışam. Mənim heç vaxt şansım olmadı. Bütün şansları mən dırnaqlarımla qazanmışam. Məsuliyyətimlə. Aktyor sənəti müəllimim idi. Deyirdi, sən çox istedadlı ola bilərsən. Mükəmməl istedadın ola bilər. O biri zəhməti ilə sənin yaradıcılığa göstərdiyin biganəliyə görə öz zəhməti ilə gəlib səni vurub Bək. keçə bilər. Sən zəhmətlə hər şey əldə edəmənsə, mən istedadlıyam amma arxayinciliklə yatmaq məcəzimənada yatmaq, özü bir rahat salmaq, bu artıq yaradıcılığa xələldir. Mən həmişə üstümdə, öz üstümdə çalışmışam. Rolları çalışmışam, fərqli seçim. Bu zamana qədər oynadıqlarım fərqli olub, bundan sonra oynadıqlarım fərqlidir. Hansı ki, efirə gedəcəyəm. Yəni çəkilmişəm artıq efirə yaxın aylar ərzində gedəcəyəm. Qəbul eləyəcəyim işlər fərqli olacaq. Yəni çalışmışam ki, bir-birinin qisəri kopyası olan rollar oynama. Siz görməyəsiniz. Yəni belə. Bu istedadınızı ağır zəhmət hesabına bizə gözəl keyfiyyətli işlər təqdim etməyə xəşd etdiyinizə görə sizə minnətdaram. Və belişimizə gəldinizə görə də sizə minnətdaram. Podkast Baklavadından sər istəşəküm bildirirəm və buyurun. Sağ olun, tamaşaçılarla. Təşəkkür edirəm dəvətə görə. İnşallah maraqlı söhbət oldu. Mən biraz çılğın adamam. Emosional insanam, hislərimi jestlərlə, mimikalarla belə deyim, ifadə etməyi sevirəm. Sevmirəm, əslində bu artıq mənim bədən dilimdir. Bədən dilmə çevilib, həyatımın bir parçasına çevilib. İnşallah ki, veriliş maraqlı olar. Mən əminəm ki, siz vicdanınızla belə özünüz necə qalırsınız evdə oturanda, vicdanınızla necə özünüzlə rahatsızsa, o cür rahat bir şəkildə verişə dinləsəz, verlişə baxsaz, danışdığım bir çox məqamlar var. İndi onları xırdalamaq istəmirəm. Onlara haqq qazandıracaqsınız. Çünki bəzi şeylər var ki, onları insanlar biz onları kamera qarşısına gətirmirik. Onların adından danışmış oluruq. İnşallah ki, verilişi bəyənərsiz, izləyərsiz. Təşəkkür eləyirəm zaman ayırdığınıza görə. Sizə də uğurlar arzu eləyirəm. İnşallah ki, uğurlu layihə olar. Təşəkkür eləyirəm.